AFFA-nın hesaba seçki konferansına cəmi bir neçə dəqiqə vaxt qaldı. Görəsən, bizi hansı yeniliklər gözləyir? Yığınca AFFA-nın prezidenti Rövnə Qabdullayevin UEFA-nın baş katibi Teodor Teodoridis konferans nümayəndələrini, qonaqları və mətbuat işçilərini salamlaması ilə başladı. O, fevralın 26-sında FIFA-nın prezidenti seçilən Gianni Infantino-nu Azərbaycan futbol ictimaiyyəti adından təbrik etdi, həmçinin UEFA-nın yeni baş katibi Teodor Teodoridis uğurlar arzulayaraq ilk səfərini ölkəmizə etdiyi üçün minnətdarlığını bildirdi. Sonra Rövnə Qabdullayev hesabat dövrü ərzində ölkə futbolunun inkişafı məqsədi ilə AFFA-nın gördüyü işlər barədə məlumat verdi. Mən demək istəyərdim ki, biz futbolda, inkişafda, bu bir ildə, 15-ci ildə futbolda təhsilin, infrastruktur layihələrin, kütləvliyin həll etməsində müəyyən irəliləyişlər əldə etmişik. Bu, keçən il biz həm milli komandaların təlim məşq bazasının açılışını etdik. Artıq ənənəvi hal alıbdır bizim klubların Avropa qrup mərhələsində keçməsi. İki klubumuz yenə də qrup mərhələsində iştirak etdi. Sonra Azərbaycan Gənclər və İdman Naziri Azad Rəhimov çıxış etdi. Müstəqillik dövründə ölkəmizdə həyata keçirilən dövlət idman siyasəti bu idman növünün də inkişafına böyük bir şərait yaratmışdır. Davamlı olaraq keçirilən milli çempionatlar, ölkə kuboku beynəlxalq yarışlarda təmsil olunmaq, futbol klublarımız tanınmasına və peşəkarlığına artmasına səbəb olmuşdur. Dövlət proqramının əhatə etdiyi dövr ərzində Bakıda və Respublikamızın şəhər və rayonlarında mövcud olan stadionlarda yenidən quruma işləri aparılmış, beynəlxalq tələblərə cavab verən yeni stadionlar tikilərək idmançıların ixtiyarına verilmişdir. AFFA-nın baş katibi Elxan Məmmədov isə qurumun hesabat dövründəki fəaliyyəti haqqında danışdı. Bununla bağlı video çarxın nümayişinin ardınca isə baş katib geniş məruzə ilə çıxış etdi. 2008-ci ildə inkişaf və evolyusiya prosesi başlandı. Layihələr təminat departamenti təşkil olundu. Texniki departament gənc futbolçuların inkişafına baxan bir departamenti və uşaq və gənclər üzrə yarışlar departamenti təşkil olundu və təbii ki, təhsil. 2015-ci ildə isə Olimpiya stadionu Gənclər və İdman Nazirliyi tərəfindən əvəzsiz istifadəyə AFFA-ya verildi və yeni struktur yarandı və sonra isə nəhayət milli komandaların təlim məşq bazası tikildi. Müsbət tərəfi odur ki, bölgələrdə təbii ki, azərkeşlərin sayı gördüyünüz kimi qat-qat Bakı şəhərdən çoxdur. İllik xərcləri 18.249.900 manat təşkil edən futbol qurumumuzun nizamnaməsinə əlavə və dəyişikliklər olundu. Dəyişikliklərdən biri də futbolçu agentləri ilə bağlıdır. FIFA-nın yeni qaydalarına əsasən agent sözü vasitəçi sözü ilə əvəz edilib. Daha sonra AFFA prezidenti vəzifəsinə seçki keçirilib. AFFA-nın hesaba seçki konferansında eyni zamanda prezident də seçildi. Növbəti dövrdə ərzində AFFA-nın prezidenti Rövnə Qabdullayev olacaq. Prezident seçkisindən sonra bütün diqqətlər AFFA İcraiyyə Komitəsi üzvlərinin seçilməsi prosesinə yönəldi. 10 yerə eyni sayda namizəd olduğu üçün seçki açıq səsvermə yolu ilə keçirildi. İcraiyyə Komitəsinə yeni seçilənlərdən biri Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarov, digəri isə Qarabağ Futbol Klubunun baş məşqçisi Qurban Qurbanovdur. Sonda UEFA-nın baş katibi Teodor Teodoridis yeni vəzifəsində ilk səfərini Azərbaycana etməsindən böyük məmnunluq duyduğunu deyərək İcraiyyə Komitəsinə uğurlar arzuladı.